Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan Cənab İlham Əliyevin Silahlı Qüvvələrin Şəxsi Heyətinin döyüş hazırlığının yüksəldilməsi və sosial məişət şəraitinin yaxşılaşdırılması ilə əlaqədar göstərişinə əsasən yeni inşa edilən hərbi hissənin açılışı olub. Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun və Nazirliyin digər rəhbər heyətinin iştirakı ilə hərbi şəhərcik ərazisindəki qərargah, yeməkxana, tibb məntəqəsi, əsgər yataqxanası, avtomobil parkı, müxtəlif təyinatlı döyüş silah və sursatlarının saxlanması üçün anbarlar, eləcə də digər infrastruktur obyektlərinə baxış keçirilib. Hərbi şəhərcik ərazisində hərbi qulluqçuların ailələri üçün nəzərdə tutulmuş yeni binanın açılış mərasimi olub. Ailələri təbrik edən Müdafiə Naziri bu yaxınlarda Hövsan qəsəbəsində hərbi qulluqçular üçün istifadəyə verilən daimi mənzillərin və Qobu Park 3 yaşayış kompleksinin açılışında Ali Başkomandanın iştirakını qeyd edərək, bu istiqamətdə görülən kompleks tədbirlərin ölkə başçısının Azərbaycan ordusuna göstərdiyi diqqət və qayğının bariz nümunəsi olduğunu xüsusi vurğulayıb. Nazir bu hərbi hissənin açılışını Azərbaycan ordusunun döyüş qabiliyyətinin artırılması istiqamətində atılan növbəti addım olduğunu qeyd edib. Silahlı qüvvələrin Ali Başkomandanının qayğısı nəticəsində son illərdə planlı şəkildə hərbi qulluqçuların daimi və xidməti mənzillərlə təmin olunduğunu bildirən Müdafiə Naziri bu işlərin davamlı olacağını diqqətə çatdırıb. Nazir bildirib ki, cari ildə müxtəlif bölgələrdə xüsusilə cəbhə boyu zonada yerləşən bir sıra hərbi hissədə 250-dən artıq xidməti mənzil istifadəyə verilib. Bu ilin sonuna dək isə daha 200 ədək xidməti mənzilin tikintisinin sona çatdırılması planlaşdırılır. Yeni bina ilə tanışlıq zamanı məlumat verilib ki, 5 mərtəbəli bina tam təmirli, 3 otaqlı, 60 mənzildən ibarətdir və bütün kommunikasiya xətləri ilə təchiz olunub. Bildirilib ki, bina üçün nasosxana, hovuz, yarımstansiya tikilib, qaz, su, işıq, sayğacları qoyulub, mənzillər mətbəx və digər mebel dəsti ilə təmin edilib. Ərazi hasara alınıb, asfalt döşənib, uşaqlar üçün şəhərcik salınıb, idman qurğuları ilə təmin olunub. Avto dayanacaq üçün yer ayrılıb, su təmizləyici qurğu quraşdırılıb və yaşıllaşdırma işləri görülüb. Hərbi qulluqçuların ailə üzvlərinin səmərəli istirahəti üçün lazımi şərait yaradılıb. Mənzillə təmin olunan hərbi qulluqçular göstərilən qayğıya görə Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevə və Müdafiə Nazirliyinin rəhbərliyinə öz minnətdarlıqlarını bildiriblər. Mənzillərin açarları hərbi qulluqçulara təqdim edildikdən sonra Müdafiə Nazirliyinin rəhbərliyi yaradılan şəraitlə tanış olub və ailələrin qayğıları ilə maraqlanıb.